Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacağım. Baş verənləri sizə operativ və isti-isti çatdıracağım. Əvvəlcə anonslara nəzər salaq. Mikroavtobus Kamaza çırpıldı, xəsarət alan var. Keçmiş məhkumlar yenidən bir araya gəldilər, bu dəfə uğurluq etdilər. Jurnalistin evindən narkotik vasitə və silah götürüldü. Gözətçi işlədiyi bağ evindən 49 min manat pul uğurladı. Karantin rejiminin tələblərinə əməl etməyən kafe sahibi saxlanıldı. Kafenin gecə saatlarında fəaliyyət göstərdiyi məlum oldu. Uşaqlar gəldi, xahiş elədi ki, daha çoxandı. Şəkidə Salman Mümtaz küçəsində mikroavtobus Kamaza çırpılıb, bir nəfər xəsarət alıb. Rövşən Əhmədovun idarə etdiyi Ford markalı mikroavtobus yolun kənarında dayanmış Kamaz markalı yük maşınına çırpılıb. Nəticədə mikroavtobusda olan sərnişin 37 yaşlı Zaur Musayev xəsarət alıb. Oturduğu yerdə sıxılıb qalan Zaur Musayevi mikroavtobusdan çıxarmaq üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb edilib. Xilas edicilərin səyi nəticəsində Zaur Musayevi çətinliklə də olsa deformasiyaya uğramış mikroavtobusdan xilas etmək mümkün olub. Onu dərhal Şəki rayon mərkəzi xəstəxanasına çatdırıblar. Şəki rayon mərkəzi xəstəxanasından bildirilib ki, Zaur Musayev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Əsas da üz nahiyəsindən xəsarət alan Zaur Musayevin vəziyyətinin stabil olduğu və ambulator müalicə üçün evə buraxılacağı bildirilir. Faktla bağlı araşdırma aparılır. Şirvan sakinindən silah və narkotik vasitə götürüldü. Şirvan şəhər polis şöbəsi əməkdaşları tərəfindən əməliyyat tədbirləri keçirilib. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində Şirvan şəhər sakini 49 yaşlı Yadigar Hümbətov şübhəli şəxs qismində saxlanılıb. Polis şöbəsinə gətirilən Yadigar Hümbətovun üzərinə şəxs axtarış keçirilib. Qurudulmuş marifana eyni zamanda bir ədəd silaha bənzər əşya şöbələnərək götürülmüşdür. Narkotik vasitələr və pnevmatik tapanca maddi sübut kimi götürülərək istintaq şöbəsinə təhvil verilib. Qeyd edək ki, Yadigar Hümbətov əvvəllər İctimaiyyətin Səsi və Ekologiya qəzetinin bölgə müxbiri kimi fəaliyyət göstərib. Faktla bağlı cinayət işi açılıb istintaq davam etdirilir. Bakıda gözətçi işlədiyi bağ evindən nə az, nə çox düz 49 min manat pul uğurladı. Xəzər rayon polis idarəsinin 1-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Mərdəkan qəsəbəsindəki ərazidə yerləşən bağ evlərinin birindən 49 min manat uğurlamaqda şübhəli bilinən orada gözətçi işləyən Astara rayon sakini əvvəllər məhkum olunmuş Rəhmanov saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Həbsxanadan çıxan şəxslər yenidən bir araya gəldilər. Bu dəfə onları bir araya gətirən səbəb oğurluq oldu. Keçmiş məhkumlar avtomobil oğurladılar. Martın 29-unda Bakı şəhər sakini Qurbanovun Vazirin 1014 markalı avtomobilinin paytaxtın Nizami rayonu ərazisindən qaçırılması barədə 24-cü polis şöbəsinə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin Təhlükəsiz Şəhər Xidməti, Bakı şəhər Baş Polis İdarəsi, Dövlət Yol Polis İdarəsi, 24-cü polis şöbəsi və Nərmanov rayon polis idarəsi 16-cı polis bölməsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinən əvvəllər məhkum olunmuşlar Bakı şəhər sakini İsmayılov və Cəlilabad rayon sakini Fərəcov Nərmanov rayon ərazisində avtomobillə birgə saxlanılıblar. Araşdırma aparılır. Ölkə ərazisində koronavirusla əlaqədar olaraq karantin rejimi tətbiq olunub, amma bəzi şəxslər karantin rejiminin tələblərinə əməl etmirlər. Belə ki, Binəqədi rayonu 7-ci mikrorayon ərazisində gecə saatlarında fəaliyyət göstərən kafe aşkarlanıb. Polis isə kafe sahibini və orada olan müştəriləri saxlayıb. Həmin kafeinin sahibi paytaxt sakini Elgiz Rəhimov və obyektdə olan 7 nəfər müştəri saxlanılaraq Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə gətiriliblər. Karantin qaydalarının qəti şəkildə pozulmasıdır. Yəni dostlarımızla oturub kafedə çay içmişdik. Polislərimiz gəlib tutub bizi bura gətirdilər. Yəni heç nə, etdiyimiz əməldən peşmanıq. Bir uşaqlarla zənnəşdik, yoxdur, çayxanada çay içdik. Kəndimizə görə riayət eləmədik. Yəni bu bizə dərs oldu. Uşaqlar gəldi, xahiş elədi ki, daha sonra bir də damın oynayaq. Mən daşdım, gəldilər damın oynadım. Qeyd edək ki, artıq kafenin sahibi Elgiz Rəhimov Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə təqsirli bilinərək inzibati qaydada həbs edilib. Kafedə olan müştərilər barəsində isə qanun uyğun tədbirlər görülərək cərimə ediliblər. Və
Ve sonda gördüğünüz gibi hiçbir cinayet cezasız kalmır. Odur ki, cinayetten ve cinayetkarlardan uzak durun. Növbəti gün, növbəti mekanda görüşmek ümidiyle sağ olun, salamat kalın.